Münxen Təhlükəsizlik Konferansı çərçivəsində keçirilən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı panel müzakirələrdə Azərbaycan Prezidenti İlham Əliyevin dəmir məntiqi, tarixi faktlara əsaslanan çıxışı Nikol Paşinyanı növbəti dəfə məğlubiyyətin acısını dadmağa məcbur etdi. Dünyada qaynar nöqtələrin sayı artır. Təhlükəsizliklə bağlı həyəcan təbili çalınır. Ən kiçik bir problem böyük toqquşmalara gətirib çıxarır. Panel müzakirələrdə moderator qismində çıxış edən Amerikalı xanımın mövqeyi də aydın göstərir ki, Qarabağ münaqişəsinin həllinə doğru həm əlverişli şərait formalaşıb, həm də bölgədəki vəziyyət bir qədər sabitləşib. Panel müzakirələrdə dünya ictimaiyyəti tərəflərin bu münaqişəyə münasibətini aydın gördü. Azərbaycan prezidenti problemin kökündə nəyin durduğunu dünya ictimaiyyətinə çatdırdı. Dövlət başçısının təmkinli çıxışı, səlis danışığı, tutarlı dəlilləri, faktlarla danışması Paşinyanı və onun təmsil olunduğu sistemi ifşa etdi. Polemikanın gedişi göstərdi ki, Ermənistan sərsəm siyasəti ilə digər ölkələrdə özünə qarşı nifrət yaradır. Azərbaycan prezidenti sübut etdi ki, Paşinyanın iddialı konsepsiyası və siyasəti özlüyündə dünya üçün böyük təhlükədir. Faktlar qarşısında aciz qalan Ermənistanın baş naziri Azərbaycan rəhbərinə növbəti dəfə məğlub oldu və acizliyini boynuna aldı. Bu, yalnız Paşinyanın deyil, bütün erməni siyasi elitasının çox böyük bir məğlubiyyətidir. Dağlıq Qarabağ probleminin tarixi, hazırki mahiyyəti və ən optimal həlli yollarını əhatə edən arqumentlərdə Azərbaycan lideri Ermənistanın baş nazirini sözün həqiqi mənasında dalına saldı. Paneldə iştirakçıların diqqətini cəlb etmək nöqtəyi nəzərindən də Azərbaycan prezidentinin mövqeyi və məntiqi bənzərsiz oldu. Prezident İlham Əliyevdən fərqli olaraq Nikol Paşinyanın publika qarşısında biruzə verdiyi narahatlıq probleminin mahiyyəti barədə onun yarımçıq biliklərə malik olduğunu və Ermənistanın təcavüzkar tərəf olduğunu gizlədə bilməməsini göstərdi. Paşinyanın mülahizələrinin hamının bildiyi təcavüzə uğursuz haqq qazandırmaq cəhdlərindən başqa bir şey olmadığını hər kəs gördü. Münxen paneli Dağlıq Qarabağ münaqişəsi başlayandan indiyədək Ermənistanın diplomatik və hüquqi müstəvidə aşkar iflas səhnələrindən biri oldu. Prezident İlham Əliyev Dağlıq Qarabağın hüquqi cəhətdən Azərbaycana məxsus olmasını bütün dünyaya bir daha nümayiş etdirdi. Paşinyan debatda sülh prosesinə hər hansı töhfəni vermək yox, erməni cəmiyyətinin millətçi və təcavüzkar kəsiminin hisslərinə uyğun davranışını gizlədə bilmədi. Paşinyan dünya ictimaiyyətinin qarşısında növbəti dəfə yalan danışdı. Azərbaycan prezidenti debatda Paşinyanın heç bir yalanını cavabsız buraxmadı. Üstəlik dövlət başçısı Paşinyanın həm özünün, həm də sələflərinin Dağlıq Qarabağ problemi barədə yalanlarını və pozucu təxribat səylərini ifşa etdi. Ən maraqlı məqamlardan biri oldu ki, Paşinyan ancaq məlum yalanları və əsassız iddialarını sadəcə təkrarladığı halda Azərbaycan lideri dünyaya, öz xalqına və erməni xalqına real ismarışlar verdi. Prezident İlham Əliyevin Ermənistan əsgərləri torpaqlarımızda həmişəlik qala bilməyəcəklər bəyanatı Azərbaycan xalqını qələbəyə səfərbər edən təsir gücünə malikdir. Debatın maraqlı tərəflərindən biri də dövlət başçısının Paşinyanı Minsk qrupu həmsədrləri və dünya gücləri qarşısında çıxılmaz duruma salması oldu. Prezident İlham Əliyev dünya ictimaiyyətini Ermənistanı BMT Təhlükəsizlik Şurasının qətnamələrinin icrasına məcbur etməyə çağırdı. Dövlət başçısı Paşinyanla debatda aşkar nümayiş etdirdiyi hərtərəfli üstünlüklərlə əslində sülh prosesinin yeni mərhələsinin əsasını qoydu. Prezident İlham Əliyev tarixi faktlara əsaslanan çıxışı ilə haqqın, ədalətin bizim tərəfimizdə olduğunu bir daha bütün dünyaya göstərdi.